Bu qaydış gənclər təşkilatının təqdimat mərasimi keçirilib. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev, Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov, Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov, gənclər təşkilatlarının rəhbərləri, Vətən müharibəsi qaziləri və 400-dən çox gənc iştirak edib. Çıxış edən rəsmilər Müzaffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi altında şanlı Azərbaycan ordusunun qazandığı tarixi qələbə münasibəti ilə iştirakçıları təbrik edib Gənclərin Vətən müharibəsində həm ön cəbhədə, həm arxa cəbhədə, həm də informasiya savaşındakı rolunu təqdir ediblər. Böyük Qayıdış gənclər təşkilatının icraçı direktoru Nail Şürov təşkilatın missiyası, gələcək fəaliyyəti, nəzərdə tutulan proqram və layihələr haqqında geniş məlumat çatdırıb. Bildirilib ki, yaradılan təşkilatın məqsədi müharibədən sonrakı dövrdə işğaldan azad olunmuş torpaqların dilseldilməsi prosesində gənclərin səfərbər edilməsi, şanlı zəfər tarixinin gənclər arasında təbliğ olunması, Vətən müharibəsi qəhrəmanlarının, şəhid və qəzilərin cəmiyyətdə tə təşkil edilməsi, dövlət və cəmiyyət arasında körpü, işğalın fəsadatlarının, Azərbaycan əliyyətlərinin beynəlxalq qələmdə tanınması, həmçinin vətən müharibəsində iştirak edən gənclərin maraqlarının dəstəklənməsi təşkil edir.